Salam müəllimlər, bugünkü mövzumuz olacaq həndəsə məsələləri. Əsas anlayışlardan başlayaq. Birinci tapşırıq. Şüa üzərində A, B, C, D, E, F nöqtələri qeyd edilmişdir. Alınan şüaların sayını tap. Bir şey yadımızda saxlayırıq müəllimlər. Şüa nədir? Başlanğıcı olan, sonu olmayan. Düzdür, məsələn, A başlanğıcıdır. Başlanğıcı var, amma bunun sonu yoxdur. Yəni, bir tərəfdən istədiyim qədər uzada bilərim. Nəyə fikir verir? Əgər bir düz xətt üzərində başlanğıc nöqtədən qeyd olunubsa, məsələn, A, B, C. Mənim bir daha deyirəm, düz xətt üzərində başlanğıc nöqtəsi qeyd olunubsa, yazılıb A, B, C. Burada məndən soruşsa, neçə şüa var? Sayıram, A şüası, B şüası, C şüası. Neçə şüa var? 3 şüa var. Yəni, müəllimələr, nöqtənin sayı qədər bizim şüamız var. Amma eyni 3 nöqtəni çəksəm, amma başlanğıcdan çəkməsəm. Fikir verin, hər iki tərəfdən uzatmaq olur. Burada mənə desə neçə şüa var? Burada 2N sayıdır. N nədir? Nöqtələrin sayını göstərir. Yəni, 3 vur 2, 6 dənə şüa var. Baxın, bir A şüası sol tərəfə deyə bilərəm. Bir də sağ tərəfə, bir sol tərəfə. İki tərəfi də göstərək. Bir dəqiqə. İki istiqamətidir. Çəkə bilirəm, deməli ona görə deyirəm A şüasında nesdən oldu? 2 dənə, 2 B şüası, 2 dənə C şüası. Ona görə düstur olur 2 vur N. Bunu biləndən sonra indi gəlin 1-ci və 2-ci tapşırığa baxaq. Şüa üzərində baxın, hansı nöqtədəndir? Başlanğıc nöqtədən qeyd olunub. Mən nə deyir şüaların sayını tap? Deməli, nə qədər şüa var? N qədər. Yəni, nöqtənin sayı qədər. 1, 2, 3, 4, 5, 6. Deməli, burada neçə şüa var? 6 dənə şüa var. İkincidə isə, baxın, başlanğıcdan deyil, hər iki istiqamətdə uzana bilir. Bunun üçün, mən burada deyirəm, nə qədər şüa var? 2, N qədər. Sayıram. 1, 2, 3, 4, 5, 6, 7. Yəni, 2-ni vururam 7-yə. Deyirəm, 14 dənə burada şüa var. Bunu yadımızda saxlayırıq. Keçək 3-ə müəllimələr. 3-də indi bizdən parçanın sayını istəyir. Parçanın sayını tapanda müəllimələr. Fərq yoxdur. İstəyir başlanğıcda olsun. İstəyir buradan xəttimizdə uzansın. Heç bir fərqi yoxdur onun. Parça sayını biz düsturla taparıq. N vur. N çıx 1 böl 2. Düsturdan, bu düsturu biz əzbər bilməliyik ki, bu parçanın sayının tapılma düsturudur. Düsturdan əvvəl mən sizə parçaları bir-bir yazım. Daha aydın olsun sizin üçün ki, hansı parçalarımız var. Baxın, AB, AD, AD, AY və AF. Düzdür, gəlin B-yə keçək. BC. Biz də təzədən B, A demirəm, çünki A, B ya da B, A parçası eynidir. B, D, B, Y, B, F. C, D, C, Y, C, F. D, Y, D, F. Bir dənə də Y, F. Y, F. İndi müəllimələr, gəlin baxaq. A parçası neçə dənədir? 5 dənə. B parçası 4, C 3, D 2, Y 1. Baxın, bura 5, 4 parça, 3 parça, 2 parça, 1 parça. Mənə bu parçaların cəmini istəyirsə toplayaram. 9, 10, nəsdən elədi? 10, 5 parça. Düstur yadımızdan çıxıbsa, məsələn, parça sayını tapmaq istəyir. Yazıb da tapa bilərəm. Və yadınızda saxlayın. Birinci neçə parça saydımsa, digərləri bir vaxt azala-azala gedir. Topladım 15. Bəlkə mənə verər bir düz xətt üzərində 100 dənə nöqtə var. Onda parça sayını tapmaq bizim üçün belə saymaqla çox çətin olaraq. Onun üçün keçirik müəllimələr düstura. N vur, N çıx 1 böl 2. N burada nəyi bildirir? Yenə də müəllimələr nöqtələrin sayını. Neçə nöqtə var? 1, 2, 3, 4, 5, 6. Düzdür, yazıram. 6 vur, 6 çıx 1 böl 2. 6-dan birini çıxsa 5, 6 vur, 5 böl 2. Burada eləyir cavab 15. Və yaxud 15 almışdıq müəllimələr, indi də 15 aldıq. Yəni, müxtəlif yollarla tapmaq olar. Amma bu parçanın sayının tapılması müəllimələr əzbər bilməli. İndi bizdən 4-də müəllimələr neçə bucaq var deyil.
Eyni parça sayının tapılmasını biz burada tətbiq edirik. Necə? Yenə düsturumuzu yazırıq. Bu zaman bəs enin yerində nə durur? Müəllimələr, bu xətlər 1, 2, 3, 4, 5, 6, 7, 8 yazaram. 8 vur. 8 çıx 1 böl 2. Bu deyilir 28 cəbəndi. Gəlin, cavabı tapdım cəbəndi. Müəllimələr, bunu da eyni parça kimi də tapmaq olar. Bucaqları bir-bir yaza yaza. Necə? A, O, M. A, O, N. A, O, K. A, O, E. A, O, F. A, O, H. A, O, B. 1, 2, 3, 4, 5, 6, 7. Düzdür. Sonra olacaq 6, 5, 4, 3, 2, 1. Eyni parçada olduğu kimi. Birincini tapdım, neçə dənə bucaq var. Digərləri bir vahid azalda-azalda gedirəm. Yenə də müəllimələr, bunların hamısını toplasam cavab 28. Al. Keçək 5-ə. Şəkildə neçə parça var? Bunu da müəllimələr, gəlin biz bu düz xətt üzərinə baxaq. Birinci bunu eləyək. Bunun üzərində 1, 2, 3, 4 dənə xətt verilib, nöqtə verilib, düzdür. Tez düsturumu yazıram. N vur, N çıx 1, böl 2. Bu da bərbərdir. 4-ü vuraram, 4-dən 1-ni çıxaram, 3 böl 2. Bu da eləyər 6. Düzdür. Deməli, bir dənə düz xəttdən 6 parça alınır. Burada neçə dənə var? 1, 2, 3, 4, 5 dənə var. Düzdür bu xəttdən. Onda 6-nı da vuraram 5-ə. Deyirəm, burada neçə dənə parça var? 30 parça var. 6-ya keçək. Düz bucağın 3-də 2 hissəsi düz bucaqdan neçə dərəcə kiçikdir? Biz bilirik ki, düz bucaq neçə dərəcədir, müəllimələr? 90. 90-ın tez 3-də 2-sini tapım. Eliyar 60 dərəcə. Bu düz bucaqdan neçə dərəcə kiçikdir? 90 dərəcədən də 60 dərəcəsini çıxarım. Eliyar 30 dərəcə. Yebəndi. 45 dərəcəlik bucaq açıq bucağın hansı hissəsidir? Açıq bucağın neçə dərəcədir? 140. Məxrəcə 140, sürətə 45 yazın. Bu da ixtisar gedər 4-də, yəni hər 4 deyirəm, bağışlayın, 45-ə, hər ikisi 45-ə bölünür. Bu da düşər 4-də 1, 7 dolar cəbəndi. Sonra 8-ə baxaq. Açıq bucağın 4-də 1 hissəsi neçə dərəcədir? Açıq bucağımız neçə dərəcədir? 180 dərəcə. Biz bu dərəcələrin hamısını əzbər bilməliyik. 180-i bölərəm 4-də, vuraram 1-ə. Bu deyilər 45 dərəcə. Açıq bucağın 3-də 2 hissəsi yenə 180-i bölərəm 5-ə, vuraram 2. 180-i 5-ə bölsəm, bir dəqiqə, aha, 180-i bölsək 5-ə, 3 dəfə 15, eləyər 36. 2-yə də vursam 72. Sonra bizdən nə istəyir? Düz bucağın 3-də 1 hissəsi. Düz bucağım da 90 dərəcədir. Bölərəm 3-ə, vuraram 1-ə. Bu deyilər 30 dərəcə. Neçə dərəcə böyüdü deyir? 72-dən də 30-unu çıxaram, eləyər 42 dərəcə. 42 dərəcə böyüdü. Ona baxaq. Uzunluğu 24 sm olan parça 4 bərabər hissəyə bölünüb. Bu bizim parçamız. 24 sm. 4 bərabər hissəyə bölürəm. 1, 2, 3, 4. 4 bərabər hissəyə böldümsə 24-ü 4-ə bölürəm, eləyir 6. Deməli, hər bir hissə 6-dır. Düzdür. Birinci və dördüncü hissələrin orta nöqtələri arasındakı məsafəni istəyir. Bunun orta nöqtəsidir. Bura 3-dür. Bunun da orta nöqtəsidir. Bura neçədir? 3-dür. Onda 6, 6, bu 3-dən 3, 6 eləyir. Neçə eləyir? 18. Asan yol. Birinci və dördüncü də arasında demir. Tez 4-dən 1-ini çıxıram. Eləyir 3. 3-ü də vururam bu taxtı. Bunun araya eləyir 18. Cavab yebəndi. Digərin digərlərində eyni yolundan tapaq. 11-ə baxaq. Uzunluğu 60 cm olan parça 12 bərabər hissəyə bölünür. 60-ı bölürəm 12-yə. Neçə eləyir? 5. 3-cü və 10-cu. 3-cü ilə 10-cu hissələrin orta nöqtələri arasındakı məsafəni istəyir. 10-dan 3-ünü çıxaram 7, onu da vuraram 5-ə eləyər. 35. Cəbəndi. Sonra bərabər tərəfdə üst bucağın neçə simmetri oxu var? Bir dəqiqə.
Aha. Deməli, müəllimələr, üç bucaqlar bir bucaqlarına görə bölünür, bir tərəflərinə görə. Tərəflərinə görə bərabər yanlı, bərabər tərəfli və müxtəlif tərəfli var. Bucaqlarına görə düz bucaqlı üç bucaq, iti bucaqlı üç bucaq, kör bucaqlı üç bucaq. İndi bir-bir misalların üzərində işlədikcə izahlarını da verim. 12. Bərabər tərəfli üç bucaq. Bərabər tərəfli üç bucaq nədir? Yəni, bütün tərəfləri və bütün bucaqlar bir-birinə bərabərdir. Neçə simmetri oxu var? 3 dənə. 2, 3. Deməli, bərabər tərəfli üç bucağın neçə simmetri oxu var? 3 simmetriya oxu var. Amma müəllimələr 12-də məndən bərabər yanlı istəyir. Bu da bərabər yanlı. Bərabər yanlı simmetri oxu. Ancaq təpə nöqtəsindən keçə bilərəm simmetri oxu. Bir dənə simmetriya oxu var. Müxtəlif tərəfli üç bucağın simmetri oxu yoxdur. 14. Aşağıdakılardan hansı iti bucaqlı üç bucaq ola bilməz? Nədir müəllimələr iti bucaqlı üç bucaq? Bütün bucaqları iti bucaq olan üç bucaqdır. Yəni, üç bucağın üçü də iti bucaq olmalıdır. Baxıram, 67 dərəcə iti bucaqdır. Nədir iti bucaq? 90 dərəcədən kiçik olmalıdır. 33-90-dan kiçikdir. 55-90-dan kiçikdir. 76-90-dan kiçikdir. 91 dərəcə ola bilməz. Bu, kör bucaqlı üç bucaq ki, bir bucağı kör bucaq olan üç bucağa kör bucaqlı üç bucaq deyirik. 15-ə baxaq. Bərabər yanlı üç bucağın perimetri 23, oturacağı 7, yan tərəfi neçədir? Müəllimələr, bərabər yanlı üç bucaqda biz bilirik ki, yan tərəflər bir-birinə bərabərdir, düzdür. Perimetri 23-dür, oturacağı 7-dir. Yan tərəfləri necə taparam? Mən 23-dən çıxaram 7-sini, neçə eləyir? 16. Axı, iki tərəf bir-birinə bərabərdir, bölürəm neçəyə? 2-yə. Eləyir yan tərəflərimiz necə? 8. Keçək 16-ya. Yenə bərabər yanlı üç bucaq deyir. Bu zaman müəllimələr perimetr verib, yan tərəf verib. Bir tərəf 5-dir, deməli digər tərəf də mütləq 5-dir. Çünki yanlar bərabər. Oturacağını istəyir. Onda yan tərəfləri toplayaraq 5 plus 5 eləyər 10. 13-dən də 10-unu çıxaram eləyər 3. 16 da olar cavab. Cəbəndi. Keçək. Və indi müəllimələr 17-ci tapşırığa gəldik. 17-ci tapşırıq 3 bucağın əsas qaydalarından biridir. Nədir bu? 3 bucağın 2 tərəfinin cəmi 3-cü tərəfdən kiçik və ya bərabər ola bilməz. Mütləq və mütləq böyük olmalıdır. İndi mənə verib 5, 7. Deyir, bir tərəfi 5-dir, bir tərəfi 7-dir. Üçüncü tərəf ən az deyir neçə olar? Müəllimələr, mən ikisini də yazıram. Ən azı da istəyər, ən çoxu da istəyər. Necə tapıraq? Az deyəndə biz neyinirik? Çıxırıq da düzdür ona görə. 7-dən 5-ini çıxıb üzərinə 1 əlavə edirəm. 7-dən 5-ini çıxsa eləyər 2, üzərinə də 1 gəlsəm eləyər 3. Üçüncü tərəf deməli, ən az neçədir? 3. Bəs ən çox desəydi? Çox deyəndə neyinirik? Topluyuruq. 7 plus 5 çıx 1. Ən çox desəydi neçə olardı? 11. Bir daha deyirəm, bu ən az və ən çox tapılmanı əzbər bilməliyik ki, bu üç bucağın əsas qaydalarından biridir. 18-ə baxaq. Bərabər yanlı üç bucağın tərəfi, bir tərəfi 6, digəri 9 cm-dir. Üç bucağın perimetri ən az neçə olar? Buna baxaq. Bərabər yanlı üç bucaq verib müəllimələr. Aha. Mənə deyir, tərəf bir tərəf 6-dır, digəri 9-dur. Demir mənə yanı 6-dır, yoxsa oturacaq. Bax, yazıram. 6, 6, 9 və ya 9, 9, 6. Hər iki cür qura bilərəm də, düzdür, mən belə bir üç bucaq. İndi məndən perimetri ən az deyirsə, 6, 6, 9, 12, 6, 6, 12, üzərinə də 9 gəlsəm, bunun perimetri eləyir 21. 9, 9, 18 üzərinə 6 gəlsin. Bunun perimetri eləyir 24. Məndən də ən az dediyi üçün. Onda perimetri ən az neçə olar? 21. 19-a baxaq. Aha, müəllimələr 3 bucağı veribdi. Mənə deyir, bir tərəfi 3, digər tərəfi 7-dir. Üçüncü tərəfin ən çoxu neçəsini istəyir? İndi izah elədim müəllimələr. Ən çox deyəndə neyin edirəm? Toplayıb birini çıxıram. Eləyir cavab 9. Abəndə.
Aha. 20-yə baxaq. Üç bucağın bir tərəfi 5, digəri tərəfi 9-dur. Çəkirəm. Üç bucağın perimetri ən çox neçə olur? Perimetri istəyir və ən çox istəyir. Neyinirəm müəllimələr bu zaman? Mən birinci, üçüncü tərəfinin ən çox neçə olduğunu tapım ki, perimetrin ən çox neçə olduğunu bilim. Ən az desəydi, üçüncü tərəfin ən az qiymətini tapardım. Baxaq. Ən çox deyir axı. Tez topluyuram 9 ilə 5-i, birini çıxıram. Eləyir 13. Düzdür. Yazdım bura 13. Onda. Deyir, bu üç bucağın perimetrini tap. Onda məlumələr. Necə tapıram perimetri? 5 plus 9 plus 13. Bu deyilir 27. 20 də olar. Gebəndi. Gəlin 21-ə baxaq. Bərbəriyanın 3 bucağın tərəfləri 6 cm və 13 cm olursa, bu 3 bucağın perimetri neçə cm-dir? Bu da çox testə düşən suallardandır. Bir dəqiqə içdənsin, çəkin yan bayan. Aha, 2 dənə 3 bucaq çəkirəm. Bərbəriyanın 3 bucaq, məlumatı. Mənə deyir, tərəfləri 6 və 13. Mənə amma demir, yanım 6-dır, yoxsa oturacağım. Ona görə bir tərəfini yazıram 6, 6, 13. Bir tərəfini yazıram 13, 13, 6. Və indi müəllimələr, mən qaydamı yadıma salıram ki, biz qaydada necə deyirdik? Üç bucağın iki tərəfinin cəmi üçüncü tərəfdən mütləq böyük olmalıdır. Kiçik və bərabər ola bilməz. Burada baxıram, 6 ilə 6-nı toplasam, bu 13-dən kiçikdir axı. Deməli, mən belə bir üç bucaq qura bilmərəm ki, onun da perimetrini tapam. Onda, indi bura baxın. 13 ilə 13, 26 altdan böyükdür. 13 ilə də 6, 19, 13-dən böyükdür. Deməli, mən belə bir üç bucaq qura bilərəm. Bunun da perimetrini tapsam, 13-ü vuraram 2-yə, üzərinə də 6 gələrəm, eləyər 30, 2, 21, deməli. 22-yə baxaq. Bərbəriyanın üç bucağın bir tərəfi 5, digər tərəfi 11 olarsa, bu üç bucağın perimetrini tap. Yenə müəllimələr eyni 21-də olduğu kimidir. Bərbəriyanın üç bucağımı çəkirəm. 5, 5, 11, 11, 11, 5. Hansı üç bucağı qura bilərəm? Baxıram, 5 ilə 5, 10. Axı, 10, 11-dən kiçikdir. Qura bilmərəm. Deməli, digər üç bucağı qura bilərəm. Bunun da perimetrini tapsam. 11-i vuraram 2-yə, üzərinə 5 gələrəm. Bu deyilir 27. Bəbəndim. Sonra 23-də bərabər tərəfli 3 bucağa keçirik indi müəllimələr. Bərabər tərəfli 3 bucağın biz dedik həm bucaqları bərabər ki, 1 bucaq 60, yəni 3 bucağın 3-ü də 60 dərəcədir. 183-ə bölüb tapırıq. Həm də bütün tərəfləri bir-birinə bərabərdir. İndi bizə nə deyir müəllimələr? Perimetri 36-dır. Tez 36-nı 3-ə bölürəm. 12, 12, 12. Deməli, tərəfləri 12-dir. Mənə deyir, 2 tərəfinin cəmini tap. 12 ilə 12-ni də toplasam neçə eləyər? 24. Sonra 24-ə baxaq. Tərəflərindən biri 17. Üç bucağımı çəkim. Bir tərəfi 17. Digər tərəfi bundan 10 cm kiçik, yəni 7 olan bərabər yanlı üç bucağın perimetri neçə santimetr? İndi yenə baxıram müəllimələr. Mən bir tərəfinə 17, bir tərəfinə 7 deyirsə, iki dənə bərabər yanlı üç bucağımı çəkirəm. 17, 17, 7, 7, 7, 17. Hansını qura bilərəm? 7, 7, 14, 14, 17-dən kiçikdir axı? Qura bilmərəm. Deməli, mən iki tərəfinə 17, bir tərəfinə 14 yazmalıyam. Düzdür. Onda müəllimələr. Necə taparam mən bu üç bucağın perimetrini? 17-ni vuraram 2-yə, üzərinə 7 gələrim. Bu deyilər 41. Yəni, bu qayda fikir versəz, üç bucağın qaydası hamısında lazım olur. Keçək. Bərbəriyanın üç bucağın perimetri 60. Yenə bərabər yanlıdan söhbət gedir. P 60. Bir tərəfi 10. İkinci tərəfi 25 cm olarsa, məndən üçüncü tərəfini istəyir. 25 ilə onu toplayaram, yəni 60-dan ikisinin cəmini 35-i çıxarım. Bu da neçə eləyər? 25.
Onsuz cavab müəllimələr ya 25 olmalı idi, ya 10. Çünki bərabər yanlı olduğu üçün bir tər iki tərəfi bir-birinə bərabər olmalıdır. Cavab D-bəndir. 26-ya keçək. Üçbucağın iki tərəfi 15 və 12 santimetrdir. Bu üçbucağın perimetri ən az neçə olar? Tez. Bir tərəfi 15, bir tərəfi 12 yazırıq. Nə istəyir bizdən? Ən az. Biz ən azı necə tapırdıq müəllimələr? Az dediyi üçün çıxıb üzərinə bir gəlirik. Bu da eləyər 4. Deməli, üçüncü tərəfi ən az 4 ola bilər. İndi perimetrini tapsam. 15 plus 12 plus 4. 27 üstüne 4 eləyər 31. Cavab B-bəndir. Və müəllimələr, perimetr məsələlərində, ümumiyyətlə sahə perimetr məsələlərində birinci vahidlərə fikir verin. Mən baxıram ki, hamısında santimetrdir. Ona görə yazmıram. Mütləq birinci vahidlərə fikir vermək lazımdır. Çünki bəzən santimetr, millimetr, desimetr fərqli varsa, çevirməmiş məsələmizi həll eləmirik. Sonra müəllimələr, indi bərabər yanlı üst bucaqda bucaqlar söhbəti başladı. Birinci mən bucaqları sizə izah verim sonra. Deməli, bərabər yanlı üst bucaqda məsələn, yazıram A, B, C. Bu C bucağı təpədir. Adına deyirik buna təpə bucağı. A bucağı ilə B bucağı isə müəllimələr oturacağa bitişik bucaqlar ki, bunlar da bir-birinə bərabərdir. Məsələn, biri 10-dursa, o biri də 10-dur. Biri 20-dursa, o biri də 20-dir. Bu da bizə misallarda kömək eləyəcək. İndi gəlin, başlayaq 27-də işləməyə bucaqları. Bərabər yanlı üst bucağın təpə bucağı 30 dərəcə. Və müəllimələr, bütün üç bucaqlarda daxili bucaqlarının cəmi 30 dərəcədir. Daxili bucaq nədir? Bunun yəni içindəki bu üç dənə bucaq var. Bu üçünün cəmi həmişə 180-dir. İstəyir iki bucaqlı üç bucaq olsun, istəyir düz bucaqlı üç bucaq olsun, istəyir kör bucaqlı üç bucaq olsun. Nə bilim, istəyir bərabər tərəfli, müxtəlif tərəfli. Necə üç bucaq verir versin? Bu içindəki bucaqların cəmi 180-dir. Bunu bildik. İndi bizə verir. Təpə bucağı 30-dur. Oturacağa bitişik istəyir. Baxın, bu hissələri mənə deyir tap. Mən də bərabərdə axı x qoyuram. Düzdür. Üçünün cəmi 180-dirsə, tez 180-dən 30-unu çıxaram. 150. 150-ni də bölürəm 2 yerə. Eləyər 75. Deməli, oturacağa bitişik bucaqlarım neçə dərəcədir? 75 dərəcə. Yenə şəklimizi çəkək. A, B, C. A, B, C. Bucaq A 35-dir. Bucaq C 65-dir. Mənə deyir, bucaq B-yi tap. Üçü bir yerdə 180 dərəcə deyil müəllimələr. 180-dən çıxaran. 35 ilə 65-in cəmi 100 eləyər də düzdür. 100-ünü. Bu da eləyər 80 dərəcə. Deməli, üçüncü bucağım neçə dərəcədir? 80 dərəcə. Sonra... Oturacağı AC olan, oturacağı AC deyirsə, AC, deməli B təpə bucağıdır. ABC bərabər yanlı üst bucağının təpə bucağı 70 dərəcə. Aha, bu üst bucağın oturacağı bitişik bucağı neçə dərəcədir? Məndən buraları istəyir. Yenə müəllimələr, ümumi 180 deyil, 70-ini çıxıram, 110. 110-u da bölərəm 2-yə eləyər, 55 dərəcə. Və ya müəllimələr, təlli ilə də işləyə bilərsiniz. 2x plus 70 bərabərdir 180. Yəni, bununla da işləyə bilərsiniz. Sonra, deməli, 29-u da yazdıq. 30-a keçək. Şəkildə perimetri 42 olan ABC bərabər tərəfli. Bu, bərabər tərəflidir. Sonra, yan tərəfi 13 olan, yan tərəfi 13 olan ADC üç bucağı verilmişdir. A, B, C, D 4 bucaqlısının perimetrini istəyir. Birinci A, B, C 3 bucağına baxaq müəllimələr. Burada bərabər tərəfli 3 bucaqda 42-dirsə 42-ni 3 yerə bölürəm. 14 yazıram. 14, 14, 14. Düzdür. Tərəflərini tapdım. Məndən A, B, C, D 4 bucaqlısının perimetrini istəyir. Biz də bilirik ki, müəllimələr, perimetrdə bu içərdəki xətlər heç bir zaman bizə lazım olmur. Bu da 4 bucaqlıdır. Perimetrini tapıram. 14, 14, 13, 13. Düzdür. 14-ü vururam 2-yə. 13-ü vururam 2-yə. Bura eləyir 28. Bura da eləyir 26.
Cavabımız eləyər 54 bəbəndir. 31-ə baxaq. 31-də davam eləyək. Bərbər yanlış bıçağın təpə bıçağı. Çəkək bərbər yanlış bıçağımızı. Biraz iri çəkirəm ki, daha aydın olsun. Təpə bıçağı burada düzdür. Deyir, təpə bıçağı oturacağa bitişik bıçağından 2 dəfə böyükdür. Onda oturacağa bitişik bıçağa x qoyub. Təpə bıçağına nə yazaram? 2x. Düzdür. Bir də deyirəm. Təpə bıçağı oturacağa bitişikdən 2 dəfə böyükdür. Axı oturacağa bitişik bıçaqlar bir-birinə bərabərdir. Onda burada x-dir. İndi üçünün də cəmi 180 dərəcə olduğu üçün gəlin toplayaq. 2x, 3x, 4x. 4x bərabərdir 180. X də bərabərdir. Eləyər 45 dərəcə. Mənə nə deyir? Oturacağa bitişik bıçağın dərəcə ölçüsünü tap. Yəni 45 dərəcəni istəyir. X-im neçədir? 45 dərəcə. 32-yə baxaq müəllimələr. 3 bıçağın bıçaqlarından biri digərindən 40 dərəcə böyükdür. Yenə müəllimələr, şəklimi çəkirəm. Biri digərindən 40 dərəcə böyükdür. Birinə x yazsam, digərinə nə yazaram? X plus 40. Fikir verin, bərabər yanlı, bərabər tərəfli. Heç nə demir, sadəcə 3 bıçaqdır. 3-cü bıçağı da 50 dərəcədir. 3-cüyə də yazıram, 50 dərəcə. Məndən yenə müəllimələr bıçaqları istəyir. Hamısının cəmi neçədir? 180 dərəcə. Gəlin təliyimizə keçək. Neçə x-imiz var? 2x. Üstə gələk. 40-la 50, 90 bərabərdir 180. 2x bərabərdir 90, x də bərabərdir 45 dərəcə 90-ı 2-yə bölür. Bizdən nə istəyir axırıncı sual? Kiçik bucaq. Gəlin tez-tez baxaq. 45 dərəcə. 45-in üstünə 40 gəlsəm eləyər 80 dərəcə. Burada 50 dərəcə. Onda ən kiçik bucaq hansıdır? 45 dərəcə, 32 cəbəndə. 33-ə keçək. Üç bucağımızı çəkək. Bir bucağı digərindən 30 dərəcə böyükdür. Biri x-dirsə, digəri neçədir? X plus 30, düzdür. Üçüncü bucağı 40 dərəcədir. Yəni, burada fərq yoxdur müəllimələr. Hansı tərəfə yazırsınız, yazın. Çünki üç bucağın növünü bizə vermir. Böyük bucağın dərəcə ölçüsünü tap. Yenə müəllimələr, tənliyimizi quraq. Neçə x-imiz var? 2x, üstə gələk. 30-la 40, 70, bərabərdir 180. 2x bərabərdir. 180-dən 70-in çıxsa 110. X də bərabərdir 55 dərəcə. Məndən müəllimələr böyük bucağı istəyir. Deməli, bir bucağım 55. 55 yazsam, 55-in üstünə 30, 85 dərəcə. Digərdə 40 dərəcə. Böyüyüm neçə dərəcə oldu? 85 dərəcə. Gəlin, 34-də keçək. Bunlar çox maraqlı məsələlərdir. A, B, C, 3 bucağında. İndi 3 bucağın adlandırıb. Gəlin, biz də adlandıraq. A, B və C. Bir deyək, aşağıdan yazım, düz təpədən yazım. Aha. A, B bucağı. A bucağından 12 dərəcə böyükdür. B, A-dan böyükdür. Onda A-ya X yazsam, B, X plus 12 olur. Bundan əvvəlki məsələlərdə mən istədiyim bucağa yazırdım. Çünki mənə adlandırmamışdı. Amma indi adı ilə deyirsə, hər əsrin öz yerinə yazmaq lazımdır. B bucağı, A bucağından 12 dərəcə böyükdür yazdıq. C təpəsindəki xarici bucaq. Aha, indi bizə bir şey lazımdır müəllimələr. Bunu pozum biraz aşağıdan yazıb. Bura C. Deyir, C bucağındakı xarici, xarici bucaq nədir? Yəni, baxın, C-yi uzadıram. Buradan belə bir bucaq alınır, düzdür. Bu xarici bucaqdır. Bu 134 dərəcədir. Mən bunun içini bilməliyəm axı. Belə bir çəkirəm müəllimələr. Burada yazıram C. Bura 134 dərəcədirsə. Açıq bucaq deyil. Onda digər tərəfi necə taparam? Açıq bucaq 180-dən 134-ünü çıxaram. 6, 46 dərəcə. Eyni şeyi burada deyirik müəllimələr. Elə bil, açıq bucaqdır. 134 deyil, 180-ə 134-ünü çıxıram, 46-dır. Buranı çəkdim ki, sizin üçün daha aydın olsun. Tapdım ki, 3-cü bucaqda 46 dərəcədir, düzdür. İndi gəlin müəllimələr, başlayaq tənliyimizə. 2x plus 12, 46, 58, bərabərdir 180. 2x bərabərdir 2,
122 x də bərabərdir 61. Bizdən nə istəyir? B bucağını tap. Burada yazsam 61. 61-in üstünə 12 gəlsəm eləyər 73 dərəcə. A bucağı isə neçə dərəcədir? 61 dərəcə. Gəlin 35-ə baxaq. Düz bucaqlı üç bucağın iti bucaqlarının biri o birindən 40 dərəcə böyükdür. Düz bucaqlı üç bucaq dediyi üçün düz bucaqlı üç bucağımızı çəkirik. Və müəllimələr tez buranı neçə dərəcə yazırıq? 90 dərəcə. Axı düz bucaqlı üç bucaqdır. İti bucaqlarından biri o birindən 40 dərəcə böyükdürsə, birinə x yazım, o birinə x plus 20-dir. X plus 20. 20 dərəcə böyük. İndi yenə tənliyə keçirəm. 2x plus 90 ilə 20. 110 bərabərdir 180. 2x bərabərdir 70-ə. 180-dən 110-dan çıxıram. X də bərabərdir 35 dərəcə. Deməli, bir bucağım 35 dərəcədir. 35-in üstünü 20 gəlsəm, digəri 55 dərəcə. Kiçik bucağı istəyirsə, deyirəm, neçə dərəcədir? 35 dərəcədir. 36-ya baxaq. 36-cı tapşırıqdan. Üç bucağın birinci və ikinci tərəflərinin cəmi 35, ikinci və üçüncü tərəflərinin cəmi 32, birinci və üçüncü tərəflərinin cəmi 41 cm olarsa, bu üç bucağın perimetrini tap. Müəllimələr, birinci və ikinci tərəfin cəmi 35, ikinci və üçüncü tərəfin cəmi 32, birinci və üçüncü tərəfin cəmi isə 41-dir. Bu tip məsələlərin asan yolu nədir? Toplayıb 2-yə bölürəm. Bəs niyə? Bunun üçün gəlin toplasaq 6-6. Neçə dənə 2-im var? 2 dənə 1-im var. 2 dənə 2-im var. 2 dənə də 3-üm var. Düzdür. Bu da bərabərdir. 3-ünün cəmini tapsam 7, 8, 10, 118 eləyir. Düzdür. Buradan da 2-ni mörtərzə xaricinə çıxsa 1, 2, bir də 3. Düzdür. Bərabərdir 118-ə. Onda 3-ünün cəmi, perimetr 3-ünün cəmi deyil. 118-i bölərəm 2-yə. Bu da eləyər 50. Nə desə? 118 nə? 108. Bu deyilir 54. Cavab debəndi. OC7-yə baxaq. Üç bucağın tərəflərinin uzunluqları 2, 3, 4 nisbətindədir. Kiçik tərəf böyük tərəfdən 14 cm kiçikdir. Müəllimələr, nə zaman qabağımıza nisbət çıxdı? Nə deməkdir nisbət? Yəni, ixtisar olunmuş cavabdır bu. Mən bunu götürərəm. K ilə də götürə bilərsiniz. 2K, 3K, 4K. Yəni, bu üç bucağın bir tərəfi 2x-dir. Ya da gəlin K yazaq, x yazaq, fərq yoxdur. İkinci tərəfi 3K-dır. Üçüncü tərəfi də 4K-dır. Düzdür. Mənə deyir, kiçik tərəf böyük tərəfdən 14 cm kiçikdir. Yəni, üçüncüdən ikincini çıxmışam, neçə alınıb? 14. 4K-dan 2K-nı çıxdım, 14 isə. 2K neçədir? 14. K-da 7. Yəni, deyir müəllimələr, K-yı x-də əvəz eləyə bilərsiniz. Tapdım 7. İndi gəlin müəllimələr. K-lara 7 yazıb. 3 bucağımızın tərəflərini tapaq. 2 vur 7, 14. 3 vur 7, 21. 4 vur 7, 28. Məndən nə deyir? Bu 3 bucağın böyük tərəfini tap. Neçə olar? 28. Sonuncu tapşırığımıza baxaq müəllimələr. 38. Eyni 12 cm, uzunluğu 37 cm olan düz bucaqlı. Gəlin düz bucaqlımızı çəkək. Deməli, eyni 12-dir, uzunluğu 27-dir. Perimetri, tez perimetrini tapaq. Necə tapırıq perimetrin? 27 ilə 12-ni topluyuruq, vururuq 2-yə. Bu deyilir 39 2-yə 78 cm. Bu üç bucağın bizə deyir, bununla bərabər tərəfli üç bucağın perimetri bərabərdir. Yəni, bərabər tərəfli üç bucağın da perimetri 78. Onda tərəfi necə taparım? 78-i bölərəm 3-ə, eləyər 26 santim. 38-də də olar. A bənd. Sağ olun, müəllimələr. Bugünkü dərsimiz bu qədər.